Azerbaycan'da faaliyet gösteren bazı özelliklerde sentyabr ayının birinden derslere start verilir. Bir gaz reporta istinaden haber verir ki, bununla bağlı litsey rehberliği təhsil ocağının işçi heyetine məlumat verib. Həmçinin valideynlere derslerin online kaydada başlayacağı ile bağlı bildiriş gönderilib. Litseylerin inzibati binasında tədris sisteminin ne zaman başlayacağı meselesine gelince, bu Nazirlər Kabineti yanında operativ qərargahın vereceği qərardan asılı olacak. Hatırladık ki, qərargahın müvafiq qərarı ilə koronavirus pandemiyası səbəbindən Azərbaycanda martın 3-dən itibarən ölkədə tədris prosesi dayandırılıb və tətilə iyunun 15-nə dək dərslər onlayn qaydada keçirildi. Ölkənin digər ümumi təhsil məktəblərinin tədris prosesinə sentyabrın 15-də başlayacağı gözlənilir. Dərslərin hansı qaydada keçiriləcəyi ilə bağlı hələ ki yekun qərar verilməyib.